Mürenni ve aktrisa Hülya Avşar sosyal şəbəkədə yeni videosunu paylaşıb. Son xəbər Azın məlumatına görə hovuzdan çıxarkən çəkilən video marağa səbəb olub. Afşar yaşına rəğmən düzgün bədən quruluşu ilə pərəstişkarlarının yeni sevgisini qazanıb. Hülyanın hovuzda üzərkən çəkilən videosu qısa müddət ərzində minlərlə izləyici tərəfindən bəyənilib. Qeyd edək ki, uzun müddətdir ekranlardan uzaq qalan Afşar yeni ildə konsert proqramı ilə çıxış edəcək.